Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Sallallahu ve sellem ala nebine Muhammedin ve ala alihi ve sahbihi ecmain. Allahümme allimna ma yenfa'una ve enfa'na bima allamtana inneke entel alimul hakim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah kardeşler. Allah da bizi hayırlara müvaffak eyləyən Allah Teala buyurur ki: "Və ma bikum min ni'metin femin Allah." Sizdə olan hər bir nemət Allah'tandır. Allah'a həmd olsun ki, Allah Teala bizi xeyir üzərində yaşadır. Vallahi bu xeyirdir. Bunu nankor insan inkar edə bilər. Xeyirdir ki, Allah Teala bizi İslam'a hidayət eləyib. Tövhüdə, özünün seçdiyi, sevdiyi, razı qaldığı dinə yönəldib. Xeyirdir ki, Allah Teala bizə bu dinə yönəldəndən sonra başlı-başına buraxmayıb. Bəzi adamlar kimi, bəzi qullar kimi, bəzi bəndələr kimi ibadətləri yerinə yetirməyə bizə yardım eləyir. Görürsünüz, ibadətləri eləyə bilirik, namazı qıla bilirik, orucu tuta bilirik. Ramazan gəlir, Ramazana bu yəni əvvəlindən daxil olub, sonundan hissiyatsız çıxmırıq, əlhamdülillah. Ramazan gəldi, orucu tutduq. Xeyir əməllərdən nə bazardıq elədik? Kim bazardı, Quranı xətm elədi. Başladı Fatihədən, bitirdi Nasda. Kim bazardı, sədəqə verdi. Kim bazardı, xeyir əməllərdə yarışdı. Bunlar hamısı Allah'tandır, neymətdir, böyük neymətlərdir. Nə qədər insanlar Allah nədir? Qalilun min ibadiyyəş-şəkur. Qullarımın çox azı şükür eləyəndir. Və la təcid əksəruhum şakirin. İblis, şeytan Allaha söz verəndə ki, azdıracam hamısını görəcəksən ki, çox azı şükür eləyəndir. Çox azı ibadət eləyəndir. Çox azı səcdə eləyəndir. Çox azı Allahın neymətlərini Allaha etiraf eləyəndir. Əksəriyyəti nankordur. Əksəriyyəti Allaha qarşı gələndir. Əksəriyyəti Allaha saymayandır. Şükürlər olsun Allaha ki, bizi Allah müvəffəq eləyir. Ramazanı bitirdi, indi gəldi Şəvvaldır. Allaha həmd olsun. Şəvvalı da Allah Teala asanlaşdırır. Hamısı Allahın neymətləridir. Lakin qardaşlar, sevinirik bu ibadətləri yerinə yetirməyimizə görə, amma arxain olmuruq. Arxain olmuruq. Ne üçün arxain olmuruq qardaşlar? Allah kimdən qəbul edəcək ibadəti? Kimlərdən? Özü deyir. İnnəmə yetəqabbəlallahu minəl muttəqin. Allah qəbul edəcək müttəqilərdən. Kimdir müttəqilər? Allahdan qorxanlardan. Ona görə biz iddia eləmirik ki, biz vəssalam, hər şey yaxşıdır, artıq Allahdan qorxuruq. Yox. Sevinirik ona görə ki, Allah istədiyi ibadətləri eləyirik. Amma nə qədər naqisliyimiz var, nə qədər zəif eləyirik, nə qədər gücdə eləyirik, nə qədər ixlasa, sünnətə, bu ibadətlərdən məvfəq oluruq, Allah bilir. O qiyamət günü bilinəcək. İqra kitabək. Kəfə bi nəfsikə əleyke. Allah Teala deyir ki, İqra kitabək. Oxu öz kitabı. Kəfə bi nəfsikə. Allah Teala deyir ki, oxu kitabı. Özün bugün özünə hesaba çəkməyə bəs eləyərsən. Orada artıq insan biləcək ki, hə, ixlasda olub, sünnəyə müvafiq olub, yoxsa yox. Arxain olmaq lazım deyil. İnsan tövhid əhli olsa da, sünnə əhli olsa da, uzun həyatı boyu Ramazanlar yaşasa da, şəvvallar tutsa da, xeyir əməlləri olsa da, arxain olmalı deyil. Özünü bəyənməli deyil. Bu ayə onu göstərir ki, Allah qəbul edəcək müttəqilərdən, sən də bilmirsən. Sən qiyamət günü müttəqilərdən olacaqsan, biz qiyamət günü müttəqilərdən olacaq yoxsa yox. Ömər ibn Abdüləziz rahiməhullah ağlayır, çox şiddətli ağlayır. Ona deyəndə ki, nə üçün ağlayırsan? Deyir ki, Allah cənnətlikləri də, cəhənnəmlikləri də bölüb, mən də bilmirəm hansındanam. Ömər ibn Abdüləziz. Və elə adam olub ki, yəni ondan yəqin ki, hamı bilir. O belə deyirsə, indi gör biz necə, bizim halımız necədir. Burada bir mövzu var qardaşlarım. Əl-həzər minəl-ucu vəl-iğtirar. İnsanın özünü bəyənməsi, özü ilə fərəhlənməsi, özünə, necə deyərlər, heyran olması və aldanış içində olmaqdan çəkinməsi. Və bu sələfi şeyxlərdən birinin risaləsidir. İstəyirəm onu qısa, mühüm məqamları oxuyaq. Buyurur ki, şeyx, nicat tapmağın əsas səbəblərindən də biri odur ki, əllə yu'cibəl mar bi əməlihi salih. İnsan elədiyi salih əməllə arxayınlaşmasın. Salih əməllərin arxayın olmasın. Əllə yəğtarra bi nəfsihi və bi təatihi.
elədiyi itaətlərlə, özünün salih əməllər üzərində olması ilə gərək özünü aldatmasın və ya arxayın olmasın. Və en yahzara min zalik əşəddəl həzər. Bundan çox şiddətli halda çəkinsin. Nəydən? Salih əməllərinə arxayın olmaqdan və onlara güvənməkdən. Fə innə həzərahu min zalik səbəbun li necatihi. Bu şeydən çəkinməsi qiyamət günü nicat tapmasının nə idi? Səbəbidir. Sonra buyurur ki, və əmmə mən əhmələ həzə əl-cəni. Amma kim bu məsələni salih əməli eləyib, salih əmələ arxayın olması, özünü salih insan kimi görməsi məsələsində səhlənkarlıq eləsə, bu məsələni ihmala alsa və ədxələ alə nəfsihil qurur vəl-ucub və innəhu həlik. Və özünü elə görsə ki, adam salih əməl üzərindədir, artıq hər şey yaxşıdır, əməli onu aldatsa, adam həlak olub. Lə məhələ, qaçış yoxdur, həlak olub və salam. Sonra buyurur ki, insanların elələri var ki, salih əməlləri çoxdur. Hətta fərqli salih əməlləri var. Lakin görürsən, bu məsələ ucub, özünü bəyənmək, əməllərinə arxayın olmaq onu aldadır. Və aldadandan sonra bu səbəbdən özü həlak olur, etdiyi salih əməllərin hamısı puç olur. Allah Teala xoşlamır belə şeyi. Allah Teala sevmir belə şeyi. Sonra buyurur ki, şeyx, insana vacib olan odur ki, öz nəfsini həmişə təqsirkar görsün. Yəni, kimsə deyə bilər ki, Allah mənə verir, mən də onun üçün eləyirəm də. Mən də namaz qılıram, mən də oruç tuturam, mən də sədəqə verirəm, mən də salih əməllər eləyirəm. Belə adama demək lazım ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən birinizi etdiyi əməllər cənnətə salmayacaq. Deyirlər ki, ya Rasulallah, bəs sən bizi bildik, əməllərimizə görə cənnətə daxil olmayacaq. Onda bəs sən necə? Deyir ki, hətta mən də, və lə ənə, hətta mən də əməllərimə görə cənnətə daxil olmayacaq. İllə ən yətəğəmmədəniyəllahu minhu bi rəhmətin və fadl. Əgər Allah mənimlə öz lütfü və rəhməti ilə müamilə eləməsə, mən də əməllərimlə cənnətə daxil olmayacaq. Bəli, Quran-ı Kərimdə çox ayələr var ki, Allah Teala orada deyir ki, udxulul cənnətə bimmə kuntum tə'məlun. Elədiyiniz əməllərə görə cənnətə daxil olun. Kulu vaşrabu hani'an bima əsləftun fil əyyamil xaliyə. Yeyin, için keçmiş günlərdə etdiyiniz salih əməllərə görə bunlar o vaxt deyiləcək ki, Allah rəhmət eləyib cənnətə salacaq onda. Cənnətə girməmişdən qabaq deyilməyəcək bunlar. Cənnətə giriləndən sonra deyəcək bunu Allah Teala. Cənnətə də girəndə nə olacaq? Gərək Allah rəhm eləsin. Bütün bunlar nəyə göstərir, qardaşlar? İnsan nə qədər salih əməl eləsin, heç vaxt Abu Bakırdan salih olmayacaq biz. Heç vaxtı Abu Bakırdan salih olmayacaq. Təsəvvür edin, Abu Bakır radiyallahu anhu öz qızı Ayşəyə. Görün nə deyir. Ayşə radiyallahu anh deyir ki, Ləbistu mərrətən dirən cədidən. Bir də və deyir, təzə paltar giyinmişdim. Dirən, yəni dəmir zireh paltara da deyilir, həmçinin belə geymə də, adi geymə də deyilir. Deyir ki, bir gündən belə təzə geyim giymişdim. Fəcəəltu anzur ileyhi. Belə baxdım ona, belə heyran qaldım, deyir, özümə. Xoşum gəldi, deyir, geyimimlə. Və ucib bihi. Belə bəyəndim, deyir də, onu bəyəndim, belə özümü bəyəndim onun içində. Fəqalə Abu Bakır radiyallahu anh deyir, atam Abu Bakır dedi ki, əmə alimti, və bilmirsən ki, ennəl əbdə idə dəxələhul ucub bizinəti dünya mə qətəhu rabbuhu həttə yufarıqə tilkə zinə deyir. Bilmirsən ki, bir qul özünü bəyənsə, özü ilə öyünsə, dünya zinəti ilə öyünsə, bəyənsə özünü, Rəbbi ona nifrət eləyəcək, hətta onu özündən çıxartmadıqca. Orada geyimindən getmir əsas söhbət. Özünü bəyənməkdən. Təsəvvür edin, qardaşlar, geyim. Adam geyinmişdi. Deyir, baxdım özümə xoşum gəldi, deyir özümdən. Geyimimdən xoşum gəldi. Atam dedi ki, Allah belə əməli, dünyanla bəzənməyi sevməz deyir. Qəzəblənir, nifrət edir belə adama. O əməli tərk eləməyənə qədər. Deyir, mən də onu çıxartdım, onu deyir, verdim sədəqə. Atam dedi ki, ola bilsin ki, Allah bu səbəbdən sənə günahlarımı bağışlayar. Təsəvvür edin, necə subhanallah həris eydilər ki, onları aldatmasın. Adam özünə baxıb, sadəcə özü ilə, necə deyərlər, xoşuna gəlmişdi öz geyimi. Sonra burada şeyx buyurur ki, Həfidahullah, insan gərək özünü daim təqsirkar görsün, əməli
nə qədər olur olsun, nə qədər çox əməl eləyir, eləsin, əməlləri ilə Allaha şükr eləyə bilməz heç vaxtı. Necə bilirsiniz, o salih insanlardan biri Şeyx Fozan danışır ki, adam qalır dənizdə və Allah Teala onu gətirir dənizin kənarına. Və orada yaşayır uzun müddət. Allah Teala onu yedizdirir, içizdirir. Bir gün Allaha dua edir ki, ey Rəbbim, məni özünə qovuşdur. Allah Teala onu götürür, canını alır. Allah deyir ki, ged rəhmətimlə daxil ol cənnətə. O da deyir ki, ya Rab, rəhmətinlə cənnətə daxil olacaqsa, bəs mənim o boyda əməllərim nə olacaq? Deyir ki, ged rəhmətimlə cənnətə daxil ol. Gedəndə baxır, deyir ki, ya Rab, bəs əməllərim, o qədər əməllər eləmişəm dünyada, salih əməllər, onlar nə olacaq bəs? Allah Teala mələklərə əmr edir ki, onu hesaba çəkin. Hesab. İndi çək hesabı. Hesaba çəkəndən sonra onun Allaha elədiyi ibadətlər Allahın ona verdiyi göz nemətini ödəmir. Allah göz nemətini ödəmir. Allah deyir ki, get qəzəbimlə cəhənnəmə daxil ol. Dönür deyir ki, ey Rəbbim, məni öz rəhmətinlə cənnətə daxil elə. Ki versən? Nə inirsən elə? Əməllərin nə qədər yüksək olursa olsun, nə qədər çox olursa olsun, yenə Allah Teala bir şükrü verib qutaramayacaq, qardaşlar. Ona görə insan gərək heç vaxt öz əməllərinin arxayın olmasın. Allah Teala öz peyğəmbərlərindən danışanda, baxın qardaşlar, necə az öncə danışanda qeyd elədik, Allah Teala Yunus əleyhissalamdan danışır. Öz qövmünü tərk eləyəndə, qəzəblənib gedəndə Allah onun halından bizə danışır. O balıq udur. Allah Teala deyir ki, fənədə fiz-zulümət. Zülmətlər içərisində bizə nida elədi. Əllə iləhə illə ənt. Səndən başqa heç bir ilah yoxdur. Subhanək, sən paç və müqəddəssən. İnni kuntu minəl zalimin. Mən də zalimlardan olmuşam. Bu Allahın bir peyğəmbəri. Kimdir? Yunus əleyhissalam. Allah nə deyir? O təriflədi Allahı, dua elədi, etiraf elədi, tövbə elədi. Təqsirini başa düşdü. Allah Teala deyir ki, fəstəcəbnə ləhu, biz ona cavab verdik. Və nəcəynəhu minəl qam. Onu o qəmdən, qüssədən xilas elədik. Və kəzəlikə nuncil müminin. Eləcə də möminləri xilas eləyəcək. Buradan kim bir dənə fayda bilər ya qardaşlar bu ayədən? Və kəzəlikə nuncil müminin. Möminləri də belə xilas eləyəcək. Çətinə düşəndə Allaha yönəlmək lazımdır. Asiliklərə deyil. Səbirlə, etirafla Allaha yönəlmək lazımdır ki, Allah vədini və kəzəlikə nuncil müminin. Möminləri də belə halda olsalar xilas eləyəcək. Allah Teala deyir. Hətta gəlir rivayətlərdə ki, Allah Teala Yunus əleyhissalamdan başqa ayədə danışanda nə deyir? Deyir ki, فَلَوْلَا أَنَّهُ كَانَ مِنَ الْمُسَبِّحِينَ لَلَبِثَ فِي بَطْنِهِ إِلَى يَوْمِ يُبْعَثُونَ. Əgər o, Yunus, vaxtı ikən bizi təsbih eləyən, zikr eləyən qullarımızdan olmasaydı, nə vaxta qədər balığın qarnında qalacaqdı? Qiyamətə qədər. O Allaha bu ayə ilə çağıranda ki, ey Rəbbim, səndən başqa ilah yoxdur. Sən paç və müqəddəssən, mən də zalimlardan olmuşam. Gəlir ki, rivayətdə mələklər deyirlər ki, ya Rab, tanış səsdir. O səs tanış səsdir. Həmişə o səsi səmada eşitmişik. Daim o səsi səmada eşidərdik. Ona görə Allah Teala deyir ki, əgər o vaxtı ikən bizi zikr eləyənlərdən olmasaydı, qiyamətə qədər orada qalacaqdı. İnsan çətinlik yanında da Allaha yönəlməlidir. Allah Teala onu xilas eləsin. Başqa bir peyğəmbərindən Allah Teala danışırdı ki, o Zəkəriyyə. Zəkəriyyəni də yada sal. İz nədə Rabbəhu. O da Rəbbini çağırmışdı. Rabbi lə təzərni fərudə. Ey Rəbbim, məni tək buraxma. Zürriyyət istəyirdi. Salih zürriyyət istəyirdi. Allah Teala deyir ki, və əntə xayrul varisin. Dedi ki, ey Rəbbim, məni tək buraxma. Sən varis eləyənlərin ən xeyirlisisən. Evlad verənlərin, zürriyyət verənlərin ən xeyirlisisən. Allah deyir ki, fəstəcəbnə ləhu. Onun da cavab verdi. Onun da çağırışından eşitdiyi cavab verdi. Və vəhabnə ləhu Yahya. Ona Yahyanı verdi. Və asləhnə ləhu zəvcə. Zövcəsini islah elədi. Nə deməkdir islah elədi? Həmin vaxtı o dünyaya uşaq gətirə bilməzdi. Elə yaşdaydı ki, onun üçün dünyaya uşaq gətirmək təhlükə idi, ölüm və s. Necə bu günlərdə görürsən, kimlər deyirlər məsələn, filan qadın deyir, uşaq gətirə bilməz dünyaya. Allah deyir ki, onu islah elədi. Elə elədi ki, dünyaya uşaq gətirməyə bacardı. Sonra deyir ki, Allah Teala İnnəhum kənu, qardaşlarım, baxın nə deyir? İnnəhum kənu yusəriunə fil xayrat. O insanlar, peyğəmbərlərdir bunlar. Xeyir əməllərdə yarışırdılar, yusəriun. Yarışırdılar.
və yəd'unənə rəğəbən və rəhəbə və kənu lənə xaşi'in. Bizə dua eləyirdilər, qorxu və ümid içində. Salih əməllərdə yarışasan, hər bir əməlin ən gözəlini eləyəsən, özün də Allahın peyğəmbərisən, eyni zamanda Allahdan qorxursan ki, birdən qəbul eləməz, ümid eləyirsən ki, qəbul eləyər. Və kənu lənə xaşi'in. Bizim qarşımızda muti qullar idi. Fikir verin qardaşlar, peyğəmbərlərin vəsfi bu idi. Elədiyi salih əməllərə arxayın olub deməzdilər ki, artıq hər şey yaxşıdır. Allah qəbul eləyəcək. Əksinə deyirlər ki, bəlkə Allah qəbul eləməz. Hətta ağlayırdılar. Muhammed sallallahu aleyhi ve sellem nə qədər rivayətlərdə gəlib. Onun halından, gecədən səhərə qədər Allaha ibadət eləməsindən, ümməti üçün ağlamasından, Allahın qəzəbindən, ümmətinin Allahın qəzəbinə tuş gəlməsindən və s. Vallahi biz bilirik Allah Teala rəhmətini, eyni zamanda qardaşlar Allah Teala'nın qəzəbi də var. İnsan gərək əməlinə arxayın olmasın. Necə alimlər deyirlər buna. Həmçinin burada buyurur ki, müəllif rahiməhullah, Abu Bakr Sıddıq radiyallahu anhu qardaşlar, Abu Bakrdan danışmağa ehtiyac yoxdur, nə də vaxt yoxdur danışmağa, fəziləti məlumdur. Peyğəmbər sallallahu aleyhi ve səlləmə deyir ki, ey Allahın Rasulü mənə bir dənə dua öyrət. Mənə bir dənə dua öyrət. Və onu namazımda eləyim. O duanı namazda eləyim. Peyğəmbər sallallahu aleyhi ve sellem görün nə deyir ona qardaşlar. Deyir ki, de ki, Allahümmə inni zalemtu nəfsi. Zulmən kəsira. Ey Rəbbim, mən öz nəfsimə çox zülm eləmişəm. Kim deyə bilər qardaşlar Abu Bakrın öz nəfsində olan zülmlərindən? Heç kim isə deyə bilməyəcək. Fikir versiniz, bu nə deməkdir? Ən salih adama belə Allah Resulü sallallahu aleyhi və səlləm əməllərinə arxayın olmamağı öyrədirdi. Abu Bakrdan salih adam kimsə deyə bilər Muhammed sallallahu aleyhi və səlləmdən sonra. Yoxdur. Ona belə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ey Rəbbim, mən öz nəfsimə çox zülm eləmişəm. Fəcr namazından qabaq 4 dənə salih əməli eləyən adamdır. 4 dənə əzəmətli əməli eləyən adamdır. Ona deyir ki, denən ki, ey Rəbbim, mən öz nəfsimə zülm eləmişəm. Və lə yəğfiru zunubə illə ənt, günahları da yalnız sən bağışlayırsan. Fəğfirli məğfirətən min indik, özündən bir məğfirətlə məni bağışla, mənə rəhm elə. Varhəmni, mənə rəhm et, innəkə əntəlğafurur rəhim, sən bağışlayan və rəhimlisən. Sonra buyurur ki, fəkeyfə şə'n bimən huvə dunəhu, Abu Bakrdan başqaları necə olsun? Biz heç kimlə danışmayaq, qardaşlar, elə özümüzdən danışaq, biz necə olacaq? Namazımız onların namazı ilə müqayisə olunmaz, orucumuz onların orucu ilə müqayisə olunmaz, zikrimiz onların zikri ilə müqayisə olunmaz. Salih sələflərdən biri bədəninə düşən yara səbəbi ilə ayağı kəsiləsi olur. Ayağı kəsilməlidir. Necə deyirlər bizdə, amputasiya eləcəklər ayağına. Deyirlər ki, sənə ağrını hiss eləmək üçün bir maddə var, onu vuraq kəsək. Deyir ki, mən namaza daxil olanda eləyərsiniz. Təsəvvür edin, qardaşlar. Biz belə namaz qıla bilirik. Lakin fikir ver, necə gəzirik? Qıldığımız namazlar hamısı qəbuldur, tutduğumuz oruclar hamısı qəbuldur. Yəni, hər şey yaxşıdır. Vallahi arada böyük fərq var. Heç kim biz qınamırıq. Lakin özümüzü gərək imtihana çəkək. Həsibu ənfusəkum qablə ən tuhəsəbu. Ömər radiyallahu anh deyir ki, özünüzü hesaba çəkin, hesaba çəkilməmişdən öncə onların hesaba çəkməyi ilə bizim hesaba çəkməyimizin arasında necə deyirlər, yerlə göy arasında qədər fərq var. Deyir ki, mən namaza daxil olanda orada başlayarsa ayağımı kəsməyə. Elə də eləyirlər. Rahiməhullah rəhmətən vasiyə. Ayağını kəsirlər, hiss eləmir. Axırda hiss edir, ağrısından dözə bilmir. Özündən gedir. Şu versən. Arada böyük fərq var. Allah Teala bizi də o salihlərdən etsin. Sonra burada müəllif buyurur ki, فَلَيْسَ لِأَحَدٍ أَنْ يَظُنَّ إِسْتِغْنَاءَهُ عَنِ التَّوْبَةِ إِلَى اللّٰهِ وَالْإِسْتِغْفَارِ مِنَ الذُّنُوبِ. Deyir ki, heç kim elə düşünməsin ki, artıq onun günahlardan tövbə eləməyə ehtiyacı yoxdur. Heç kəsdir belə bir düşüncədə olmasın. O salih insanlar, o boyda əməllərin sahibi, Muhammed sallallahu aleyhi ve sellem 100 dəfə tövbə eləyən adam idi, 70 dəfə tövbə eləyən adam idi. Allah Teala ondan danışanda nə deyir? Bağışlayıb sən keçmiş, gələcək, indiki bütün günahlar bu. Hamısın. Amma ona baxmayaraq tövbə edirdi Muhammed sallallahu aleyhi ve sellem. Tövbə nədir? Allah'a təvazükarlıqdır. Tövbə nədir? Arxayın olmamaqdır. Tövbə nədir? Allahın qarşısında özünü alçaldıb Allahın əzəmətli olmasını bildirməkdir.
Şeyx buyurur ki, insan gərək daim bunu tövbəni eləsin və özünü bundan yəni ehtiyatsız saymasın. Sonra buyurur ki, nəticədə deyir, qısa olaraq onu demək olar ki, əgər bir insan salih əməlləri eləməyə müvəffəq olubsa, salih əməllərinə arxayın olmasın. Yəni, ucub qardaşlar, ucub nədir? Bir insanın əməlini bəyənməsi, özünü nəsə hesab eləməsi, özünün nəyəsə müvəffəq olub, özündən yerdə qalanların özü kimi olmamasını düşünməsidir qısa olaraq. Məndə var, səndə yoxdur. Allah məni müvəffəq eləyib, səni müvəffəq eləməyib. İmam Malik rahiməhullah ona abid namı bilir kimdir? Abid, yəni özünü Allaha ibadətə ayıran. İmam Malikə məktub yazır ki, şeyx, sən çox elm öyrənib öyrədirsən. Ancaq elmlə məşğul olsan. Çəkil kənara biraz da Allaha ibadətlə məşğul ol. İmam Malik alimdir, o da abiddir, amma alim deyil. İmam Malik eyni zamanda da abiddir. Elm ibadət deyil, abid kimədir? İbadəti çox eləyən. Bəlkə İmam Malik qədər də ibadət eləmirdi o. Çünki elm öyrənənin ibadəti belə ibadət eləyənlərin ibadət kimi deyil. Məsələn, o ibadət eləyən üçün dənizin dibində olan balinanlar bağışlanma diləmir. Amma elm öyrənən üçün eləyir. Yazır ki, şeyx bəsdir. Biraz da ibadətlə məşğul olur. İmam Malik onun məktubunu qəbul eləyir. Deyir ki, və aleykumussalam və rahmetullah və barakatuhu. Əziz qardaşım və s. Deyir ki, Allah qulların ruzularını böldüyü kimi əməllərini də dünyada bölüb bölüşdürüb. Allah bəzilərinə çoxlu cihad eləməyi, bəzilərinə çoxlu namaz qılmağı, bəzilərinə çoxlu oruç tutmağı, bəzilərinə çoxlu zikr eləməyi, bəzilərinə çoxlu ibadət eləməyi asanlaşdırıb. Allah sənin üçün çoxlu ibadət eləməyi asanlaşdırıb. Mənim üçün öyrənməyi və öyrənməyi asanlaşdırıb. Amma mən elə hesab edirəm ki, hər ikimiz xeyir üzərindəyik. Şey versən, bəyənməmək, özü bəyənmir. Deyə bilər də, görsən, bəzi adamlar deyir. Mənədir, sual vermək taksi şoförün işi deyil. Təkəbbürlüydür. Nə üçün verməsin ki, sən sual? Salih sələflərin yolda fikir ver, deyə bilərdi, get, işinlə məşğul ol və s. yox. Əlhəmdülillah, qardaşlar, yəni, insan ibadəti eləyəndən sonra, necə salih sələflər deyir, arxayın olmamalıdır. İmam Əli, Allah ondan razı olsun, deyir ki, insanın ucub barədə danışırdı ki, əl-i'cəb dıddu savab. İ'cəb insanın özünü bəyənməsi, yəni haqqın təməkkisidir. Doğrunun təməkkisidir. Yəni yanlışdır. Sonra buyurur ki, və əfətul əbə, ağılların bəlasıdır. Ağılların bəlasıdır. Həmçinin Ayşə radiyallahu anh da başqa bir sözündə buyurur ki, və innəl ucub ləv kənə rəculən. Görün nə deyir? Deyir ki, ucub, özünü bəyənmək, özünü üstün saymaq insan olsaydı, kənə rəculü su, çox bir mırdar insan olardı. Deyir, o özünü bəyənmək insan olsaydı, murdar bir insan olardı. Həmçinin gəlir ki, İbn Məlik deyir ki, rahiməhullah radiyallahu anh, İttəqillə Allahdan qorx. Sonra buyurur ki, var da bidon minəl məclis. Çalış deyir, məclisdə elə yerdə otur ki, o məclisin bir qıraq hissəsi olsun, kənarı olsun. Sonra buyurur ki, və lə tu'zə əhədin. Çalış heç kimə əziyyət vermə. Bəzi insanlar var, məsələn, görürsən, Allah onu müvəffəq eləyib. Salih əməllərə, əzəmətli əməllərdir, vallahi. Xeyir əməllərdə adam müvəffəq olub yarışır. Allah nəsib edib asanlaşdırıb. Lakin onu eləməklə yanaşı özünü fərqli insan kimi görür. Ki, mən belə eləyirəm, mənim filan əməlim var. Allah mənə nəsib edib, sənə nəsib eləməyib. Allah istəsəydi mənə yox, sənə verərdi kimi sözlər. Artıq nə göstərir? Sənin salih əmələ müvəffəq olmağınla yanaşı artıq bəlaya da düçar olmusan. Yəni, bu nə sözdür ki, Allah sənə yox, mənə verdi. O nə deməkdir? Sən artıq özü bəyənmirsən. Sən elə fikirləşirsən ki, Allah qatında sənin bir dəyərin var, ona görə Allah sənə nəsə verib. Elə deyil. Əksinə, vallahi demək lazımdır ki, Allahın lütfüdür. Mən isə Allahdan bunu istəməmişəm. Allah Teala verib və mən bilirəm ki, böyük bir məsuliyyətdir. Allaha bunun bəlasından sığınıram. Amma demək ki, məsələn, mənə verdi, sənə vermədi. İstəsəydi mənə yox, sənə verərdi. Bu artıq müsibət başlayıb, bəla başlayıb. Allah qorusun. Nəsib eləyib, sakit, işində ol, başqalarını da alçaltma. Başqalarını da təhqir eləmə. Özü bəyənmə. Allah Teala deyir ki, وَلَا تَمْشِ فِي الْأَرْضِ مَرَحَ. Yer üzərində təkəbbürü ilə gəzmə. İnnəkə lən təxriqəl ard. Sən nə yeri yara bilərsən? وَلَنْ تَبْلُغَ الْجِبَالَ طُولَ. Nə də çox uzalsın, dağlara çata bilməzsən. Heç birini eləyə bilməyəcəksən. Nə yerin dərinliyinə gedə bilərsən, nə də uzalsın, dağlara çata bilməyəcəksən. Ona görə Allah Teala deyir ki, o Allaha aiddir. Yaradan odur. Göydən yağış yağdıran odur. Yoxdan xəlq eləyən odur. Onu eləyə bilər, amma sən eləyə bilməzsən. Kim eləsə Allah Teala nə deyir? Alçaldacaq onu.
Başqa salih sələflərdən gəlir ki, qardaşlarım, Əbu Darda radiyallahu anh buyurur ki, aləmətul cəhli sələf, cahilin əlaməti 3-dür. İnşallah bununla bitirək. Birincisi əl-ucub, insanın özünü bəyənməsi, əməlləri ilə öyünməsi, özünə heyran qalması, danışığına heyrandır, əməllərinə heyrandır, tutduğu mövqeyə heyrandır, yaşadığı evə heyrandır. Adam özünə baxanda güzgüyə özünə heyran qalır. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm o bəladan xilas olmaq üçün güzgüdə özü bəyənib xilas olmağın, o bəladan xilas olmaq üçün öyrədib. Allahummə əhsin xuluqi kəmə əhsəntə xalqi. Ey Rəbbim, yaradılışımı necə gözəl eləmişsən? Əxlaqımı da elə gözəlləşdir. Buyurur ki, Əbu Darda radiyallahu anh, cahiliyin əlaməti 3-dür. Birincisi ucub, ikincisi kəsrətül mantiq fīmə lə ya'ni, insanın özünə aid olmayan şeyləri danışması və ən yənhə ən şeyin və yətihi. Üçüncü də odur ki, insanlara qadağa eləyir, lakin eyni şeyləri özü eləyir. Allah Teala bizi bundan qorusun. Allah Teala bizi əməllərinə arxayın olanlardan deyil, əməli eləyəndən sonra Allahın əzabından qorxan və eyni zamanda rəhmətinə ümid eləyən qullarından etsin. Allah Teala bizi salih sələflərin yolunda sabit etsin. Biz Allahdan istəyirik ki, Allah Teala əməllərimiz naqis olsa da, Allah onları bizdən qəbul etsin. Allah Teala bizi öz nəfsində arxayın olanlardan deyil, Allahın rəhmətinə ümid eləyənlərdən etsin. Aqulu mə səmi'tum və əstəğfirullaha li və ləkum və lisəl muslimin min kulli zən fəstəğfiruhu innəhu huvəl ğafurur rahim. Sıx oldu qardaşlar, bağışlayın. Yordu.